Bakı Dövlət Universitetində psixoloji yardım sektoru fəaliyyətə başlayıb. Açılış mərasimində BDO-nun professor müəllim heyəti, tələbələr və media nümayəndələri iştirak ediblər. Sektor universitet əməkdaşlarının və tələbələrin peşəkar şəxsi inkişaf və yüksəlişinə kömək etməkdən ibarətdir. Universitetin rektoru Elçin Babayev qeyd edib ki, psixi sağlamlığın qorunması geniş spektrlı fəaliyyətə əhatə edir. Burada təlim fəaliyyəti üçün əlverişli sosial-psixoloji və sosial-pedagoji şərait yaradılacaq. Çıxış edənlər belə bir mərkəzin açılmasını təqdirə layiq adlandırıb. Bildiriblər ki, psixoloji yardım sektoru müəllim və tələbələr arasında qarşılıqlı anlaşma və qarşılıqlı hörmətin yaranmasına kömək edəcək. Mərkəz stres və stresin idarə olunması, depresiv vəziyyət, zərərli vərdişlər və digər xidmətlər göstərəcək. Psixoloji yardım sektorunun əsas vəzifəsi əməkdaşlar arasında, tələbələr arasında münasibətlərin qurulması, normal, sağlam iş şəraitinin, iş mühitinin yaranmasına yardımcı olmaq, əməkdaşların, tələbələrin psixoloji böhran dövrlərində onlara kömək olmaq, ümumiyyətlə münasibətlərə dəstək olmalıdır. Tələbələrə mərkəzimizdə konsultasiya xidməti əsasən təşkil olunur. Ailələrlə problemlər, müəllimlərlə problemlər, partnyorlarla problemlər xüsusilə fokus nöqtəmizdədir. İlkin Abbas, Zahid İbrahimov, BDO Xəbər. Bakı Dövlət Universitetinin Kimya Fakültəsinin disertantı Sərvinaz Hacıyeva, ölkə başçısı Cənab İlham Əliyevin sərəncamı ilə prezident mükafatına layiq görülüb. Mükafat gənclər üçün prezident mükafatına namizədlərin seçilməsi üzrə ekspert komissiyasının təklifinə əsasən müxtəlif sahələr üzrə fərqlənən şəxslərə verilir. Sərvinaz Hacıyeva Kimya Fakültəsinin Sənaye Kimyası Tədqiqat Laboratoriyasının elmi işçisidir. Mənim apardığım elmi tədqiqatların nəticəsi təqdim olunmuşdu. Onların arasında 7 Web of Science bazasına daxil olan jurnallarda 7 məqaləm və müxtəlif konferanslarda iştirak etdiyimə dair tezislər və mənim elmi marağım, elmi istiqamətim bağlıdır. Tibdə nanosupravolekulyar ansamblların tədvigi ilə, yəni supravolekulyar birləşmələrə nanohissəcikləri bağladığımız zaman onların hasələri necə dəyişir və orqanizmdə hüceyrələrə necə effekt göstərir, yəni necə bir təsir göstərir. Onu da biz araşdırmışıq, bizim müxtəlif birgə işlərimiz olub, həm Türkiyə ilə, həm buradakı Azərbaycan Tibb Universiteti ilə, yəni biz sırf hüceyrə üzərində tədqiq etmişdik bu effekti və bütün bunu nəzərə alaraq və mənim bir neçə layihədə iştirak etdiyimi nəzərdə alaraq uğurlan və uğurlu bir nəticələr qazandığıma görə düşünürəm ki, mən bu mükafata layiq görülmüşəm. Buna görə mən öz təşəkkürümü bildirmək istəyirəm bizim cənab prezidentimizə, çünki bizə, gənclərə böyük bir qayğı göstərir. Elmi istiqamətdə daha da inkişaf etməyimizsə mümbit şərait yaradılır. Bu mühit olmasaydı, bu qədər araşdırma burada aparılmazdı və bu qədər gözəl nəticələr əldə edilməzdi. O, iki dəfə Erasmus Plus layihəsi çərçivəsində təhsil və elmi tədqiqat məqsədli tələbə mübadilə qrantlarının qalibi olub. 2019-cu ildə keçirilən İdea Var Startup müsabiqəsində 3-cü yer qazanıb. Elmi tədqiqat sahəsinə aid müxtəlif sertifikatlar əldə edib.